sümüklərin 90%-nin güclənməsi uşaq yaşlarında baş verir. Oğlum rəqqas olmaq istəyir. Onun uğurları məni, həm də məşqçini sevindirir. Oğlumun sağlam böyüməsi isə hər şeydən vacibdir. Digər süd məhsullarından fərqli olaraq, Rastişka kalsiumdan əlavə D vitamini ilə də zəngindir ki, bu da kalsiumun daha yaxşı mənimsənməsinə, sümüklərin bərkəməsinə və uşağın sağlam böyüməsinə qulluq edir. Daha bir uğurlu çıxış. Mən səninlə fəxr edirəm. Rastişka, möhkəm sümüklərlə sağlam böyü.